BMT-nin insan hüquqları üzrə ali komissarlığının Xankəndi-Laçın yolunda keçilən etiraz aksiyası ilə bağlı məlumatına dair vətəndaş cəmiyyəti nümayəndələri bəyanat yayıb. BMT ali komissarlığından obyektiv, qərəzsiz və ədalətli yanaşma gözlənilsə də, qurumun sosial şəbəkə vasitəsilə paylaşdığı fikirlər həqiqəti əks etdirməməklə yanaşı, regionda sülh quruculuğu fəaliyyətinə kölgə saldığı qeyd edildi. Dinc aksiya barədə məlumat verilərək vurğulanıb ki, humanitar məqsədlər üçün nəqliyyat vasitələrinin hərəkətinə heç bir məhdudiyyət yaradılmır, həmçinin hər hansı zəruri ehtiyac yaranacağı təqdirdə aksiya iştirakçıları tərəfindən ərazilərimizdə yaşayan erməni əsilli sakinlərə kömək göstərilməsinə hazır olduğumuzu da dəfələrlə bəyan etmişik. Bu yanaşmanı sübut edən təşəbbüslərdən biri olaraq Azərbaycanın Qarabağ iqtisadi rayonunda humanitar yardımla bağlı ehtiyaclar üçün QHT-lər tərəfindən qaynar xəttin yaradıldığı da diqqətə çatdırılıb. Vətəndaş cəmiyyəti üzvləri qərəzli yanaşmalardan çəkinməyin zəruriliyini vurğulayaraq BMT Ali Komissarlığına həqiqəti əks etdirməyən məlumatları yayılmaq, yayımlamaqdan çəkinməyə və bölgədə sülhün bərpasına dəstək verməyə, qarşılıqlı etimadın artırılmasına təşəbbüs göstərməyə çağırır.